Mətnə əsasən ehtimal etmək olar. Ehtimal olunan fikirlər mətində fakt kimi göstərilməməli. Sovet hakimiyyəti illərində Azərbaycana əcnəbilər gəliblər. Bu bizim faktımızdır, çünki mətində belə bir cümlə verilib ki, bu memarlıq abidəsi Qarabağ müharibəsinə qədər yaxşı mühafizə edilib saxlanılmışdı. Azərbaycanda Sovet hakimiyyəti dövründə Ağdam rayonuna gələn əksər əcnəbi qonaqlar bu abidəni ziyarət edirdilər. İkinci fikir: Pənahəli Xan Bayat qalasının düşmən əlinə keçməyindən ehtiyat etdiyi üçün onu dağıtdırıb. Mətndə Bayat qalasının dağılması ilə bağlı fikir var, amma onun səbəbi göstərilməyib. Lakin biz ehtimal yürüdə bilərik ki, Pənahəli Xan Bayat qalasının məs düşmən əlinə keçməməsi üçün dağıtmışdır, ikini götürəcəyik. Şahbulaq qalasının ərazisində əvvəl bulaq olub. Mətnində belə bir fikir yoxdur, lakin Şahbulaq sözündə bulaq sözü olduğuna görə təxmin eləmək olar ki, həmin ərazidə bulaq olub, üçü də götürəcəyi ehtimal olaraq. Pənahalı xanın dövründə Qaraqaxanlığı öz gücünü itirib. Bu isə yanlış fikirdir, çünki əksinə Pənahalı xan dövründə Qaraqab daha da möhkəmlənmişdi. Hətta bu digər xanlıqların da qorxusuna səbəb olmuşdu. Nadir şahın Şahpulaq qalasına hücumu nəticəsiz qalıb. Bu da yanlış fikirdir. Çünki Nadir şah süquta uğradıqdan sonra Şahpulaq qalası tikilmişdi. Yəni biz mətndə Nadir şahın Şahpulaq qalasına hücumunu görmürük. Beş də yanlış olduğuna görə cavabımız olacaq 2, 3.